Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Damla yeni klipini təqdim edib. Bir az xəbər verir ki, Damlanın yeni klipi taradlanır. Qısa metrajlı filmi xatırladan ağqara rəngdə ekran işinin rejissoru Deli Orucludur. Lakin klipdə Damlanın unitazın üstündə oturmasını izləyicilər bir mənalı qarşılamayıblar. Belə ki, izləyicilərdən bəziləri tardan oxuyub unitazda oturmaq nə dərəcədə düzgündü, tar və unitaz vəz kimi çoxsaylı tənqidi şərhlər yazıblar. Həmin klipdən fraqmenti təqdim edirik.